Ələsgər Vaçıda 2014-də bizim bu alqı satqı məsələsi olubdu. Elə bir ki, bu Grand MMC şirkəti tərəfindən Əsabir Qasımov, deputat, onun tərəfindən olan hücumlara məruz qalmışıq. Temir adında bir şəxs 2014-cü ildə avqustun 29-u bizim evimizə gəlmişdi, evimizi almaq üçün də. Biz razılaşmadı, mənim həyat yoldaşım razılaşmadı, həmən gün bəlkə davaları düşdü. Beynə qansızdı həmin gün, yəni sənədlər də var. Dünyasını dəyişdi. Dünyasını dəyişən zamanda, həmin dəqiqədə böyükəm 4 dəfə bərk çığırdı, böyükəm çığırdı. Uşaq həmən dəqiqə, dedim ki, paraliz olunu da, beynində ocaqlar açıldı. Bir tərəfli, demək ki, başladı əsməyə, bir ayağı, qolu tutmadı, yer yemədi. İnansız ki, mən o vaxtdan deyəcəm, bütün adam qalmayıb qapısını döyməyəm ki, uşağım üçün kömək istəyirəm. Mən ağlamıram, kimsə prezidentdə uğursundan, kiməsə kömək istəmək, söhbət yoxdur. Mən xalqa müraciət edirəm, həm də hüquq şünaslar var burada. Haqq tərəfində olan insanlardan xahiş edirəm ki, bu insanlar üçün cinayət işi açılsın. Hal-hazırda indi yenə də bu insanlar həmin öz işlərini görürlər. Hədəli İlqar adında bir kəs var orada, quldur başçısı, yəni qulduran başçısı, təyin edib ora. Bizi hədəliyir, qoxu gəlir, mən intihar elədim, həstəxanaya getdim, bir polis maraqlanmadı, heç kəs maraqlanmadı, başımıza nə gəldi, mən indi dilənciyəm bu ölkədə. Mən özüm bu ölkədə 20 yanvar hadisələrin iştirakçısıyam. Salyansı kazanmanın qarşısında mən tank vurub. Əzilmişəm, 6 il mən depresiyada yatmışam, xəstə olmuşam müstəqilliyi qazanmaq üçün. Və mən demədim ki, müstəqilliyi Əsabir Qasımov qazansın, ya filan kəslər, məmurlar qazansın. Biz bu ölkədə dilənsin, mən orada iştirakçı olmuşam, mən travma almışam, mən bir dəfə ölkədən hesab istəmədim ki, mən əzilmişəm, mən malicə 28-29 idi, mən dərmanlarla yaşayıram. Bir dəfə deməmişəm ki, burada mənim vətəndə, mənim də bir hüququm çatır gedib kimlənsə şikayət edirəm, çünki mən də qazanmışam. Bu vətən bizimdir, ancaq ki, o deməkdir ki, siz mənə gəlib bu pisliklər eləsiniz, kasıbları bu vəziyyətə salarsınız, olmaz beləncək. Ətrafa baxdıqca hamı köçüb, yəni az ailə qalır, onlardan da biri sizsiz. Yəni, konkret sizə buradan köçmək üçün nələr təklif edirlər? Bilirsiniz, o uşaq xəstədir. Mən onlara təklif zat, mən istəmirəm. Çünki cana can cavab verməlidir. O insan, mən gedmişəm dəfələrlə, qapısında qalmışam, ona qarğış eləmişəm, demişəm, sənin də balan var qabağında, sənin də balan ölər, ya xəstə olar, sən pis günə qalarsan, sənin pul dadıba çatmaz. Mənim onun evladı dünyasını dəyişir, mən bundan kəmal olun. Onun da bir evladı qalıb, mənim də bir evladım qalıb. İndi mən onu arzulayam buradan ki, onun evladı, bax bu uşaq necə dərmanlara düşar olub, kiminsə ücubatından. Mən evladı dünyaya gətirməmişəm ki, üzr istəyirəm. Bu uşaq kimsə gəlb xəstə eləsin. Mən gedib dilənçilik eləyim, nədir bu uşaq ya həyatda qalsın. Biz bu 3-4 bir həftə bundan qabaq intihara yenə cəhd elədik, gedək ki, uşaqla özümüz bezmişik uşaqa həyatdan. Bəs indi istəyiniz nədir? Nə istəyiniz? İstəyim mənim cinayət iş açılsın. Mən vicdanlı hüquqşünaslardan, hakimlərdən xahiş edirəm ki, burada cinayət işi var. Açısına bu uşağa təzminat ödəsin bu insan. Mən ona evcad çatmaq ömürlük çatmayacam. Tardı o ev söhbəti onunla. O bilə cəhd eləməsin bu qapıya gəlməyə. Mənim istəyim, mən dilənirəm, baxın o dərmanları görsədim, o dərmanın bu dərmanın. Bir dənəsi, mən bunu 3500-ə alırım. 3500-ə bu dərmandır. Mən haradan gətirib kasıb adam, dağınıq sklerozdan bu uşaq əziyyət çəkir. Dağınıq skleroz belə bir xəstəlidir ki, ağır xəstəlidir, onu varlı adamda, onu ala bilmir. Bu pulla, bu dərmanın dövlət çərçivəsindədir, qol çəkib. Beynəlxalq çərçivədədir bu xəstəlik. Prezident qol çəkib ki, bu elə xəstələri biz özümüz bancə eləyəcəyik. Bu yaxınlarda mən mitingə getmişəm, şikayətçi kimi gedirəm, gedəcəyəm də. Getdim, deyir ki, məni test tapdı, prezident tapa bilir məni ki, mən mitingə getmişəm. Bizə zəh vuruldu ki, gəlin uşağınızı burada malicə eləyək. Mənim uşağım keçib uşaq üçüncü etapdadır. Burada sən bana nə malicə eləyəcək? O dərmanı almaq lazımdır xaricdə. Bəs harada malicə olunur uşaq? İndi məsələn, Təbriz şəhərində malicə alır. İmam Rıza xəstəxanasında malicə götürür uşaq. Onu da ki, baxın, mən dilənsəm, bəlkə buradan Kəmaləddin qapısında oturanlar, periyomunda oturanlar məni tanıyır.
4 dəfə Allah şükür məni qapıdan qovubdur. 4 dəfə. Deyə mənim imkanım yoxdur. Aha, sənin imkanların çox böyükdür. Sən nələrin yoxdur sənin. Sən durub mənə desə mənim pulum yoxdur. Kamaləddin qapısını döydüm. Allah şükürün qapısını döydüm. Prezident aparatının dəfələrlə mən məktublar yazmışam. Priyonuna da getmişəm, xanım olmayıb orada. Xalası qızıdır, bilmirəm, kimdir, bilmirəm. Ancaq çox vicdansız adamdır. Gəldib, deyir ki mənə ki, sənin uşağın müalicəsi yoxdur. Niyə yoxdur mənim uşağın müalicəsi? Müalicəsi dedim, var. Denən ki, biz sizə pul vermək istəmirik. Onu dedim, deyib, mən olacaq, bu daha düzgün olar. Asabir qadın. Sən məni dərmanlara düçar elədin. Mən diriykən bir ölüyəm. Mənim atam rəhmətə getdi. Bir gecədə iki ölü. İki ölü demək olar ki, mən deyə ölü kimi bir şey oldum. Sən mənim gəncliyimi aldın əlimdən. Belə bir şey olar. Prezidentə də dəfələrlə müraciət elədim. Dedim, atam rəhmətə getdi sənin üzvatından. Amma heç kəs baxmadı. Niyə mən gedim çölə, ya harasa, anama bir stakan çay verə bilməyim. Niyə ki? Sən məni bu dərmanlara düçar elədin. Demək olar ki, ölü kimi bir şeyəm mən. Şikayət eləm ki, 20-ci bölməyə zəhv olmuşum ki, evin altında kanalizasiya su axır qonşudan. O da ermənidir, mən sizə deyim də. O gedib polislərin əlbiri oldu. Zəhv olmuşam 20-ci bölməyə ki, bu adam həyatsızdır, mənə biabır eləyər də. Olmaz ki, bəs beləncə, o kanalizasiya su mikrob olmaz. Bu uşağa mikrob, ümumiyyətlə, toz, mikrob olmaz. Bunlar bax, bu şirkətdir, bu sökür bizim evimizi. Evimizi yıxırlar. İnansın, yaş əskərlər dolduran pəncərələrə ki, evə toz dolmasın ki, uşağı mikrob qabil eləməsin. Mən dəfələrlə 24 kanaldan da burdan deyirəm, cavan bir uşaq idi, gəldi, çəkiliş elədi, uşaq ağladı. Dedi sən, mənim anam, bacım, mən səni satmaram. Amma getdi, satdı, əsabir aldı, o lenti də onlardan aldı ki, gedib heç yerdə şikayətimiz çıxmasın. Hər əl atırı, hər yeri bağlayıb, polisə cəvvə, polis gəldi o günləri 20-ci bölmədən. Bax, bu qadına mən söhdürdü, uşağına bilsin nələr dedi küçədə. Deyir ki, anam dilənçiliyə örgəşir, mən nə üçün dilənirəm, törə üçün dilənirəm, yox, törə üçün yox, dərman üçün dilənirəm. Başa düşdü, bu ölkədə bizi dilənçi vəziyyətə qoyubu prezidentimiz. Nə özü var, dövlət içində yaşayırlar o insanlar. Amma mən uşağım üçün dərman tapa bilməm, ev yoxdur, çörək tapa bilməm. Kaş ki, mənim də çörəyim, dərman xəstəliyi olmayıdı. Bir balaca mənim də çörəyim olaydı, sakit yaşayaydım. Necə xalqın çox dillənmir, danışmır. Çünki onların evində xəstə yoxdur. Mənim dərdimə yanmaq istəmirlər onlar. Mənim qapımı bunlar döyüblər sabahsa, inşallah sizin də qapısını döyəcək.